Oteller, restoranlar, fındık zavodu, taxıl zavodu, turistik istirahat mərkəzləri, yaşa obyektləri, mağazalar, avtomobillər, mənzillər, kafe və restoranlar vs. Bunlar bir məmurun sadəcə sərvətlərinin kiçik bir hissəsidir. Azərbaycanda regionların ayrı-ayrı yüksək rütbəli məmurların arasında bölüşdürüldüyü heç kim əsir deyil. Hansı nazir, komitə sədri və ya başqa bir yüksək rütbəli məmur hansısa rayona nəzarət edirsə, onun qohum əqrəbası da oranın necə deyərlər sahibinə çevrilir. Qax və Zaqatala rayonlarında Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sabiq sədri Əhməd Əhmədzadənin yaxınları tərəfindən özəlləşdirilib. Təsadüfi deyil ki, Qax rayonunun icra başçısı Musa Şəkiliyev, Əhməd Əhmədzadənin xalası oğlu, Zaqatalanın icra başçısı Mübariz Əhmədzadə isə qardaşıdır. Qax rayonunun icra başçısı Musa Şəkiliyev, Əhməd Əhmədzadənin xalası oğludur. Qardaşı oğulları Vüqar və Tərlan Əhmədzadələr isə rayonda yüksək vəzifələr tuturlar. Vüqar Əhmədzadə Dövlət Sosial Müdafiə Fondunun Qax rayon şöbəsinin müdiri, Tərlan Əhmədzadə isə Qax rayon mərkəzi xəstəxanasının baş həkimidir. Onların rayondakı qanunsuz əməlləri barədə ən ucqar kəndlərin sakinləri belə xəbərdardılar. Hər iki qurum böyük korrupsiya bataqlığına qərq olub. Vüqar Əhmədzadə pensiya alan vətəndaşlara ödəniləsi pensiyaları müxtəlif bəhanələrlə kəsir və bu vəsaitlərlə rayonda özünə biznes imperiyası qurur. Pensiya kartlarının verilməsində yaşlı nəslin nümayəndələrinə müxtəlif süni maneələr yaradılır. Hətta bəzilərindən onlara pensiya kartını vermək üçün alacaqları pensiyalardan haqq da istənilir. Hələ bir müddət əvvəl araşdırması şurnal Cavanşir Həsənli öz Facebook hesabında bunları yazmışdı. Su təsərrüfatı açıq səhmdar cəmiyyətinin sədr müavini müharibənin qızğın vaxtında Londonda oğluna 1 milyona mülk alıb. Müharibənin qızğın vaxtı doğulduğu Füzuli şəhəri uğrunda döyüşlərin getdiyi bir vaxtda Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədr müavini Rafiq Aslanov Londonda yaşayan oğluna bahalı mənzil alıb. Əmlak şirkətləri tərəfindən hazırda 438 min funt sterling, təxminən 1 milyon manata yaxın mənzil qiymətləndirilir. Deyə bilərsiniz ki, Əhmədzadənin müavinində bu qədər pul hardandır? Əvvəla elə Əhmədzadə cənabları başda olmaqla cəmiyyət rəhbərliyinin əsas qazanc yeri idarələrdir. Təsəvvür edin, açıq səhmdar cəmiyyətinin bütün idarələrinə hər ay 50 min manat vəsait xətti açılır. Həmin vəsait Əhməd Əhmədzadənin müavinləri Rafiq Aslanov və Zakir Quliyevin faktiki ortaq olduqları şirkət vasitəsilə nağdlaşdırılır. Zakir Quliyevin qardaşı Elçin Quliyev vaxtı ilə Milli Məclisin deputatı olub. Onların karyerasında Prezident Administrasiyasının sabiq rəhbəri olan qohumu Ramiz Mehdiyevin xüsusi rolu olub. Zakir Quliyevin həyat yoldaşı Ramiz Mehdiyevin kürəkəni İlham Əliyevin xalası qızıdır. Rafiq Zeynalovun himayəsi altında olan Hidro Kaskad MMC üzərindən həyata keçirilən tender əməliyyatlarında qiymətlərin şişirdilməsi yolu elə edilən maxinasiyaların miqyasını isə bircə lotluq faktla ifadə etsəm mənzərə aydın olacaq. Yola saldığımız 2020-ci ildə açıq səhmdar cəmiyyəti ilə sözü gedən şirkət arasında nasos aqregatlarının və digərlərinin satın alınması üçün nəzərdə tutulan tender müqaviləsi üzrə qiymətlər faktiki olaraq 500 min manat şişirdilməklə ümumi məbləğ 2 milyon 440 min 404 manat göstərilib. Halbuki təqdim etdiyimiz siyahıda nasosların alış qiyməti 1 milyon 667 min 130 manat təşkil edir. Siyahıda təkcə bir nasosun zavod dəyəri maksimum 45 min manat təşkil etdiyi halda tender müqaviləsində 79 min manata rəsmiləşdirilib. Nasos aqregatlar əsasən Rusiyanın Voronej şəhərində Elmaş Intel şirkətindən, eləcə də Ukraynanın Sum maşınqayırma zavodundan alınır. Məsələn, Rusiyanın Oryolsk vilayətinin Livni şəhərindəki nasos zavodunun nasos və aqregatlarının satışı dileri olan Elmas Inter üzərindən alınan mallar ən baha qiymətə rəsmiləşdirilir. Təkcə bir lot üzrə bu şirkətdən qiyməti maksimum 2680 manat alınan 250 ədəd nasosların hər biri 3690 manat göstərilib. Nəticədə Əhməd Əhmədzadənin, Rafiq Aslanovun və digərlərinin zəhmətkeş övladları İngiltərədə, Çexiyada, Türkiyədə çoxsaylı şirkətlər açır.
Londonda bahalı mənzillər, avtomobillər alır və göz qamaşdıran həyat tərzi keçirirlər. Yeri gəlmişkən, yaxın gələcəkdə Melarasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin, Azərsu Açıq Səhmdar Cəmiyyətinin və Fövqəladə Hallar Nazirliyinin nəzdindəki Su Ehtiyatları Dövlət Agentliyinin bir çətir altında birləşməsi gözlənilir. Həmin quruma iddialı şəxslərdən biri də Rafiq Aslanovdur. Deyilənə görə, onun namizədliyini dövlət başçısına Əhməd Əhmədzadə təqdim edib. Kanal 13 olarak Əhməd Əhmədzadənin digər varidatının siyahısını sizlere təqdim edirik. Bakıda Yasaman rayonu, Zahid Xəlilov küçəsi, ev 68, mənzil 88. Bakıda Binəqədi rayonu, Süleyman Sani Axundov küçəsi, ev 1-2 ünvanında mənzil. Qax rayonu, Axundov küçəsi, ev 15 ünvanında mənzil. Zakatala, Car küçəsi, ev 3A ünvanında mənzil. Qaxda El Resort Otellər kompleksi. Qax İlusu kəndi Yurt Otel İstirahət Kompleksi. Turistik mərkəz İlusu kəndində Yaşıl Park Otel Kompleksi. Səngər Qala Otel Kompleksi. Uludağ Oteli. Qaxda Fındıq Zavodu. Qax rayonunda Taxıl Məhsulları Kombinatı. Qax rayon Avtovağzalı. Qax rayon Eden Park Otel. Qax, Qaxbaş kəndi 54.700 kvadrat metrlik ərazisi olan Residenci Ailəvi İstirahət Mərkəzi. Bakı Çoroğlu Rəhimov küçəsi Növbahar Restoranı. Bakıda Zakura Yapon Mətbəxi Restoranı, Uluyurt Şirkətlər Qrupu, Advisort Co Şirkəti, Proyekt MMC Şirkəti, Çağdaş MMC Şirkəti, Elit R1 MMC Şirkəti, Muğal Məhdud Məsuliyyəti Cəmiyyəti, Körasuni Məhdud Məsuliyyəti Cəmiyyəti, İlusu Uludağ Turizm və İstirahət Kompleksi, Çexiyada ALP Seuro Şirkəti, İngiltərədə Günul Limited Şirkəti, İngiltərədə Global Limited Şirkəti, Türkiyədə Elitlər Tış Ticaret Limited şirkəti, Kipir və Cenevrədə şirkətləri və bizneslərdə mövcuddur. Qardaşoğlu Coşqın Əhmədzadə Bakı Baş Gömrük İdarəsinin rəisinin birinci muavinidir. Qardaşoğlu Rəşad Əhmədzadə Səbai Rayon Polis İdarəsinin 8-ci bölməsinin rəisidir. Qardaşı Mübariz Əhmədzadə Zakatala rayon icra hakimiyyətinin başçısıdır. Xalası oğlu Musa Şəkiliyev Qax rayon icra hakimiyyətinin başçısıdır. Vüqar Əhmədzadə Dövlət Sosial Müdafiə Fondunun Qax rayon şöbəsinin müdürüdür. Tərlan Əhmədzadə Qax Mərkəzi Xəstəxanasının baş həkimidir. Cuma Əhmədzadə Azərbaycanda və xaricdə şirkətlər qrupunun sahibidir. Qudası isə Elman Rüstəmovdur, Mərkəzi Bankın rəhbəri. Mövzu ilə əlaqədar qarşı tərəfin fikirlərini dinləməyə və mövqeyini işıqlandırmağa hazırıq.